Bugün Azərbaycanda tədris həftəsi 5 günlük olan məktəblərin məzunları üçün son zəng çalınıb. Digər bölgələrdə olduğu kimi Salyan rayonunda 11 illik məktəb həyatında əlvida deyən gənclər bir araya gəliblər. Rayonun əksər təhsil ocaqlarında olduğu kimi Salyan şəhər 7 saylı texniki fənlər təmayüllü liseydə də son zəng sədaları eşidildi. Əvvəlcə dövlət himni səsləndirilib. Bu münasibətlə qurulan bayram şənliyi də öz rəngarəngliyi ilə diqqət çəkib. Son zəngə gələn rayon rəsmiləri, müəllimlər, valideynlər bu münasibətlə məzunları təbrik ediblər. Həyatın enişli yoxuşlu yollarında büdrəməməyi tövsiyə etməklə onlara uğurlar arzulayıblar. Bayram tədbirində şagirdlər şeir söyləyib, mahnı oxuyaraq rəqs ediblər. Ümumilikdə isə bu il Salyanda fəaliyyət göstərən 55 tam orta məktəb üzrə 1180 şagird 11-ci sinifə başa vurur.